Daxili İşlər Naziri Vilayət Eyvazov ötən gün vəfat edən polis əməkdaşı ilə vida mərasimində iştirak edib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə mərhum polis əməkdaşı Elçin Səfərovla vida mərasiminə nazir müavinləri də qatılıb. Onun əziz xatirəsi, xidməti fəaliyyəti zamanı fədakarlığı qəlbimizdə əbədi yaşayacaqdır. Yaxınlarına, doğmalarına Allahdan səbir diləyirik, deyə Daxili İşlər Nazirliyinin yaydığı açıqlamada deyilir. Xatırladaq ki, iyulun 27-sində narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən əməliyyat tədbiri zamanı polis əməkdaşlarına müqavimət göstərən şübhəli şəxsi zərərsizləşdirərkən, onun üzərində olan qumbaranın partlaması nəticəsində Səbail rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməliyyat müvəkkili polis kapitanı Elçin Səfərov müxtəlif dərəcəli bədən xəsarətləri almışdı. Ağır yaralandığına görə tibb müəssisəsinə yerləşdirilmiş Səfərov avqustun 5-də vəfat edib.